Salam aleykum əziz xanımlar. Başım qarışıb, yadıma düşdü ki, mən bir neçə müddətdir ki, nömrə 6 çay istifadə etmirəm. Çox gözəl çaydır. Dərinizdə, gözaltı ləkələriniz varsa, mütləq bu çaydan dəmləməlisiniz. Yumurta, bir kaşık. Deməli, əlavə edirik fincana və üzərinə. İstifadə əlavə edirik. Baxın, əziz xanımlar, belə fincanda dəmləyirik. Üzərinə belə örtürük, 15 dəqiqə qalır, biraz rəngi sarı kimi olur, içirik. Yəni, dəmə qoymuruq. Adətən çox suallar gəlir, çay necə dəmləyirik. Bitki çaydır, çox da dəmdə saxlamaq olmaz və yaxud da dəmə qoymuruq normal çay kimi. Belə, fincanda qoyuruq, bir kənarda qalır, o isti sonu bəs edir və sonra 15 dəqiqədən sonra içəcəm. Yanında belə xurma ilə içəcəm. Həqiqətən də çox xeyirlidir. Nömrə 6 çayı mütləq sizdə vaxtaşırı olaraq evinizdə həmişə Siberian Wellness'in çayları olmalıdır. Sağlamlıq baxımından ara sıra qəbul etmək yaxşıdır. Baxın, qış ayları gəlir qarşıdan. Nömrə 4 çayda evdə əlinizin altında olmalıdır. Çünki bronxlara soyuq olanda, özgürəkdə çox gözəl xeyrin görürük. Baxın, xanımlar, artıq 15 dəqiqə bitdi. Görün, çayımızın nə gözəl rəngi alındı. İnanın ki, çox gözəldir. Bitki çayı deyəndə çox adam elə bilir ki, dadsız olur. Amma öyrəşməklədir. Mən artıq günümün müəyyən hissələrində bitki çayları içirəm. Yəni, Siberian Wellness'in çaylarını içirəm. Cəmi 2 dəfə, 3 dəfə təzə çay dəmlənəndə qara çay içirəm. O da təzə olanda. Yəni, başqa vaxtda elə bitki çaylarının üstünü verirəm. Siz də vaxtaşırı olaraq sağlamlığınız üçün mütləq bitki çayları içməlisiniz.